fonetik təhlil 241-ci sual Yararlanmaq və yaraqlanmaq sözlərinin fonetik xüsusiyyətləri ilə bağlı səf fikirlər tapmalıyıq. Həmişə bu cədvəl gözünüzün qarşısında olsun. Tələffüz deyərkən səsləri nəzərdə tuturuq, yazılışına görə isə hecanı, vurğunu, ahəng qanunu tapırıq. Saitlər açıq A, burada 1-ci də bizdən saitləri soruşur. Gəlin yoxlayaq. Saitlər açıq, bəli. A açıqdır. Bu A-lardır, açıqdır. Demək, bu doğru fikirdir. Doğru fikir. 2-ci sual. 2-ci variant. R, l, n, m samitləri işlənmişdir. Baxırıq tələffüzünə. Axı səs deyərkən biz tələffüzünə baxmalıyıq. Demək, burada r var, l varmı? Yoxdur. Demək l olmadığına görə 2 səftdir. 3 tələffüsünü 3 fərqli məqam var. Gəlin yoxlayaq. yarar lan l r-yə çevrilib, lan n n m-yə çevrilib, g x-yə çevrilib. Yarax, yaraq, yaraq g x-yə çevrilib. Nəyə görə? Çünki ondan sonra samit gəlib. Samit l samiti gəldiyinə görə qx-ı ya çevrilib. Yaraqlannı n-ı m-ə çevrilib. Yaraqlanmaq qx-ə çevrilib. Nəyə görə n-ı m-ə çevrilib? Belə bir qaydamız var. N-ı m, yax da n b birləşmələrindəki n m kimi tələffüz olunacaq. Demək, tələffüsündə 3 fərqli məqam var. 1 2 3 1 2 3 Demək, doğru variantdı, bu da düzdür. 4-cü bütün hecaları samitlə başdır. Gəlin baxaq. Ya, rax, lam, -la maq. Bəli, birinci sözdə yaraqlanmaqda bütün hecalar samitlə başlayır. Ya, rax, lan, maq. Bəli, burada da bütün samitlə, bütün hecalar samitlə başlayır. Demək, 4-cü də düzdür. Vurğu üçüncü hecada düşür. Gəlin yoxlayaq. Yarar, lanmaq? Yox, uyğun gəlmədi. Bəs yararlanmaq. Vurğu sonuncu hecada oldu. Yaraqlanmaq? Yox, uyğun gəlmədi. Yaraqlanmaq. Vurğu sonuncu hecadadır. Demək, 5-ci variant da səhvdir. Cingətli samitlə başlayıb, cingətli samitlə bitir. Yoxlayaq. Y cingətlidir. X kardır. Y cingətli, x kardır. Demək, cingətli samitlə başlayıb, cingətli samitlə bitmir. Kar samitlə bitir. Demək, 6 da səhvdir. İndi bizdən səf kirləri istəyir. 2, 5, 6. 2 5 6 242 Adlı, sanlı və şadlanmaq sözlərinin fonetik xüsusiyyətləri ilə bağlı ortaq fikirləri müəyyən edin. Yenə ortaq fikirlərin qarşısında üstəgəl, ortaq olmayan fikirlərin qarşısında isə çıx işarəsi qoyacağıq. Sonda ortaq fikirləri müəyyənləşdirəcəyik. Tələffüzündə 3 fərqli məqam var. Gəlin yoxlayaq. Adlı l-d-ya çevrilib, sanlı l-yə çevrilib. Demək, 3 fərqli məqam olmadı, 2 fərqli məqam oldu. Onda demək, 1-ci səhvdir. 2. Kar qarşılığı olmayan 2 samit işlənib. Yadımızdadırsa, biz yenə tələffüzünə baxmalıyıq adlıs, addı, sanı 2 dənə qar qarşılığı olmayan samit işlənib. Düzdür. Yadımıza saxlayırıq ki, l, m, n, r bu samitlərin qar qarşılığı yoxdur. Demək 2-dir. Bu düzdür. Şad, damı, mağ yenə m-lərin qar qarşılığı yoxdur. Ona görə də 2 ortaq xüsusiyyət oldu. 3 Eyni cinsli qoşa samit səslər. Eyni cinsli, yəni eyni qoşa samit səslər deməkdir. Baxaq. D d, düzdür. N n, düzdür. D d, düzdür. M m, düzdür. Hər ikisində eyni qoşa samitlər işlənib. Demək 3 də düzdür. Cingətli samitlər, yalnız eynidir. Gəlin yoxlayaq. Mütləq üzərində işarə eləyirəm. Dostlar, fonetik təhlilə aid imtahanda bir sual düşür. Ona görə də hamınızdan təhlili yazıp üzərində təhlil eləməyi rica edirəm. Cingetil samitlər. D cingətili, d cingətili, n cingətili, n cingətili. Şatdanmaq, d cingətili, d cingətili, m cingətili, m cingətili. Demək, 4 cingətili samit oldu, demək düzgündür. Eyni samit sayda kars samit gəlin yoxlayaq. Burada s-dir, kars samit. Burada ş və x samitləridir. Demək eyni sayda olmadı. Addı sanını sözündə bir kars samit, şadlanmaq sözündə 2 kars samit var. Demək 5-ci sual səhvdir. O zaman ortaq fikirləri istəyir. Demək üstə gəl işarəsi olanları seçəcəm. 2 3 4 2 3 4 Dostlar məndən tez-tez kar və ya cingetil samitləri necə fərqləndirə biləcəyinizi soruşursunuz. Mənim bildiyim, tez-tez tətbiq elədiyim üsul belədir. Üç söz pişik, həftə, səxçi. Burada iştirak edən kar samitlər p, ş, k, h, f, t s, h, ç bunlar qar samitlərdir. Bir də bunlardan əlavə ştrixli, yəni k bir də xüstü ştrix, yəni incə y çörək, kəpənək. Bax burdakı xüstü ştrix bunlar qar samitlərdir. 243-cü sual. Diktafon və akordyon sözlərinin fonetik xüsusətləri ilə bağlı ortaq fikirlər. Ortaq fikirləri üstəgəl işarəsi ilə, fərqli fikirləri çıxma işarəsi ilə işarə edəcək. Kar və cingitli samit cütlüyü d t düzdür. Amma akordyon sözündə kar cingitli samit cütlüyü olmadığına görə fərqli fikirdir. Bir incə qapaqlı i i, demək bu doğru fikirdir. Bir məqamda qız qı, samitinin qarşılığı k işlənmişdir. K k. Doğru fikirdir. Samit səslər sayca eynidir. Hesablayaq. 1 2 3 4 5. Demək, akordiyonda 5 samit, diktafonda 1 2 3 4 5. Demək, 5 samit səsi var. Demək, bu da doğru fikirdir. Vurğu 3-cü hecadadır. Gəlin baxaq. Akordiyon vurğu sonuncu hecdadadır, 4-cü heca. Diktafon vurğu sonuncu hecadadır, 3-cü heca. Demək, hər ikisində fərqli hecada oldu. İndi ortaq fikirləri istəyir, demək doğru fikirləri seçəcəyi 2, 3, 4 244-cü sual. Adlı, sanlı və şənlənmək sözlərinin fonetik xüsusiyyətləri ilə bağlı fərqli cəhətləri müəyyən edin. Tələffüzündə 3 fərqli məqam var. Adlı l-d ya çevrilib sanlı l-n-ya çevrilib. Demək, 2 fərqli məqam var. 1 fərqli məqam. Kar qarşılığı olmayan samitlər işlənib. Bəli, kar qarşılığı olmayan samitlər işlənib sanlıda 2n şənnənməyidir. 2n, 2m. Bunların qarşılıığı yoxdur. Qarşılıığı olmayanları bir də xatırladım: l, m, n, -ı r. Eyni cinsli qoşa samit səslər işlənib, yəni eyni qoşa samit səslər işlənib. O zaman 2n e, burada da şənnənməyidir. 2n, 2m. Demək ki, bu da ortaq cəhətlərdir. Çingitli samitlər sayca eynidir. Gəlin yoxlayaq cingetli samitlər 1 2 3 4 şənnənməkdə də 2 n 2 m 4 cingetli samitdir. Demək bu da ortaq cəhət. Eyni sayda qar samitlər işlənib. Dostlar, əddə e, səmli sözündə yalnız s, si, şənnənməkdə isə həm ş, həm də h qar samitdir. Demək qar e, samitlərin sayı eyni deyil. O zaman doğru cavabımız 1 5, çünki bizdən fərqli cəhətləri istəyir. 245-ci sual. 243-cü sualın demək olar ki, eynidir. E, Diktafon və akordeon sözlərinin fonetik xüsusiyyətləri ilə bağlı fərqli cəhətlər, fərqli cəhətləri çıxma, ortaq cəhətləri üstəgəl işarəsi ilə işarədəcəyik. Kar cingetli samit cütlüyü dı tı diktafon sözündə var, akordyon sözündə yoxdur. Deməli fərqli cəhtdir. Bir incə qapalı sait işlənmişdir. Gəlin yoxlayaq. Akordyonda i, diktafonda i düzdür. Bir məqamda q samitinin qarqaşlığı işlənmişdir. Q-nun qarqaşlığı k, akordyonda k, diktafonda k. Demək, bu da düzdür. Samit səslər sayca eynidir. Gəlin hesablaq. Akordiyonda 1 2 3 4 5, diktofonda 1 2 3 4 5. Demək eynidir. Vurğu 3-cü hecadadır. Akordiyon. Demək vurğu sonuncu hecada, yəni 3-cü hecadadır. Akordiyon vurğu 4-cü hecada sonuncu hecadadır diktafon vurğu 3-cü hecada sonuncu hecadadır demək bu da fərqlidir indi fərqli olanlar çıxma işarəsi ilə işarələmişdik demək 1 5 doğru cavabdır 246-cı sual münbit və emblem sözlərinin fonetik xüsusiyyətləri ilə bağlı oxşar cəhət hansılardır vurğunun 2-ci hecaya düşməsi gəlin yoxlayaq Münbit vurğu ikinci hecada. Emblem vurğu ikinci hecada. Demək vurğun ikinci hecaya düşməsi oxşar cəhətdir. Sayit səslərin sayıca bərabərliyi. Sayit səslər ü, i, emblemdə yenə 2 dənə e, demək bərabərdir. Hər birinin deyilişi və yazılışının fərqlənməsi. Xeyr, Münbitdə deyiliş və yazılış fərqlənir. Çünki burada m-m ilə əvəz olunub, amma emblem sözü olduğu kimi qalıb, demək, deyiliş və yazılış fərqlənməyib. Ahəng qanunun gözlənilməsi. Hər ikisində incə saitlər istifadə edilir, demək, ahəng qanunu gözlənilib. Qarşılığı olmayan iki cingiltili samitin işlənməsi. E, münbit sözündə qarşılığı olmayan m, 2m işlənib. 2-dən iki cingiltili var burada. MBLM üçcün getili samit var. Demək, burada uyğun gəlmir. O zaman burada doğru cavab 1 2 4-dür, çünki oxşar variantları istəyir və mən də üstə gəlmə işarəsini seçəcəm. 247-ci sual 246-cı sualın eynisidir. Sadəcə burada artıq fərqli cəhətlər istəyir. Vurğu ikinci hecəyə düşür. Münbit. Bəli, ikinci hecəyə düşür. Emblem. Bəli, ikinci hecəyə düşür. Hər cingiltili samitlərin sayı bərabərdir. Münbitdə 3 cingiltili var. Emblemdə 1 2 3 4 cingetli var. Demək, sayı bərabər deyil. Hər birinin deyişi və yazılışına hər biri deyişi və yazılışına görə fərqlənir. Xeyr, yalnız minbit sözü fərqlənir. Ahəq qanunu gözlənilir. Bəli, çünki hər ikisində incə saitlər iştirak edib. Qarşılığı olmayan 2 cingetli samit var hər ikisində. Münbit sözündə qarşılığı olmayan 2 cingitli samit var. Emblem sözündə qarşılığı olmayan m, l, m, yəni 3 cingitli samit var. Ona görə də bu fikirdə səhvdir. Doğru fərqli cəhətləri dediyinə görə doğru cavablarımız 2, 3, 5. 248-ci sual. Konkret və konqress sözlərinin fonetik xüsusiyyətləri ilə bağlı Səf fikirlər müəyyən edin. Hər iki söz yazılışında fərqli tələffüz edilir. Bəli. Hər ikisində o a-ya çevrilib. Ona görə də 1 doğru fikirdir. Sözlərin ikisində də üçkər samit a, gəlin bunu yoxlayaq. Üçkər samit 1 2 3 a üçkər samit 1 konqressdə 2 i̇ki, iki kər samit. A burada iki kər samit var. Çar qarşılığı olmayan iki cingiltili samit var. n, r, -r və n r. Bu düzdür amma üçkər samit uyğun gəlmədiyinə görə bunu səfkir kimi götürürəm. Hər iki sözdə dodaqlanan qalın sait iştirak edir. Dostlar, burada dodaqlanan söz dodaqlanan sait yoxdur çünki o a ilə əvəz olunub. Yadınızdadırsa, bizim belə bir e, qaydamız var idi. Tələffüz deyərkən biz səslərə baxırdıq amma yazılışda isə biz heca vurğu və ahəng qanununa baxırıq. Hər iki sözdə vurğu ikinci hecanın üzərinə düşür. Gəlin yoxlayaq. Konkret vurğu bəli ikinci hecadadır. Konqres bəli vurğu ikinci hecadadır. Demək, doğru fikirdir. 3-cü səf fikridir. Hər iki sözdə qar cingetli samit cütlüyü var. Gəlin baxaq. Konkret sözündə qar e, cingetli qarşılığını təşkil edən samitlər yoxdur, amma konqres sözündə k və q var. Demək, bu da səf fikirdir. Hər iki sözdə q samitinin qar qarşılığı, yəni k səsi işləmişdir. Bəli, k var. Demək bu da doğru fikirdir. İndi gəlin e, səf fikirləri götürək. 2 3 5. Doğru cavab 2 3 5. 249. Linqafon və Manastır sözlərinin fonetik xüsusiyyətləri ilə bağlı səf fikirlər. Sözlərin hər ikisində fərqli tələffüz edilən incə sait var. Linqafon da i idi, elə olduğu kimi də qalıb, yazılışında da, tələffüsündə də olduğu kimi qalıb. Sözlərdə vurğu eyni hecanın üzərinə düşür. Gəlin yoxlayaq. Linqafon, vurğu o da, manastır, vurğu ı da. Demək ki, bu da doğru fikirdir. Hər iki söz üç hecalıdır. Bəli, üç hecalıdır, çünki üç sait var. Ahəq qanunu gözlənmişdir. Xeyr. Manastırda hamsı qalındır, linqofonda həm incə, həm də qalın olduğuna görə ahəng qanunu gözlənilməyib. Sözlərin ikisində də qar qarşılığı olmayan cingiltli samitlər işlənib. Linqofonda l, n -M. Manastırda m, n, r. Demək bu doğru variantdır. Hər iki sözdə cingiltli qarşılığı olan qar samit var. f çar samitdir, cingiltli qarşılığı var. s çar samitdir, t çar samitdir, hər ikisinin cingiltli qarşılığı var. düz fikirdir. Hər iki sözdə dodaqlanan sait işlənib. Gəlin baxaq. linqafon, a o var, düzdür bu? Manasdır, yoxdur. Tələffüzdə oğnu artıq a kimi tələffüz edəmişəm. Ona görə 6 səfdir. İndi səfkiləri dediyinə görə biz burada 1 3 Altını doğru cavab kimi işarə edəcəyik. 250 uyğunluğu müəyyənləşdirin. Son səsi kar tələffüz edilir. Birinci növbədə sözlərin tələffüsünü yazırıq. Son səsi kar tələffüz edilən çatdanmaqdır. Sonu x ilə tələffüz edilir. Demək, a dovşan yadımızda saxlayırıq ki, zövq, sövq, şövq sözlərində mövlən başlayan mövzu, mövqey, mövcud, mövlanə, mövlud sözlərində və dövr, dövran, dövriyə, dövrə, dövrələmək bu sözlərdə v düşmür. Qalan həmişə ov, öv olanda v düşür. Gəlin baxaq indi. Demək, burada v düşəcək. Onda tərkibində uzun tələffüz edilən sait var? Bəli uzun tələffüz edilən sait var. Kar cinqitli samit cütlüyü işlənib. çatdamaq sözündə t, d kar və cinqitli samit cütlüyüdür. Ona görə c tərkibində qarşılığı olmayan 4 samit var. Biz yenə tələffüzünə baxırıq. 50 ilə sözündə 2 l, 2 n qar qarşılığı olmayan 4 samit oldu. Yazılışı və deyilişi arasında bir fərqli məqam var, o da yenə dovşan sözlü, çünki v düşüb. Və uzanmanı da uzanmanı da artıq biz ə, fərqli məqam saymırıq. Fərqli məqam səsin dəyişməsidir, səsin düşməsi və yaxud da səs artımı hadisəsidir. 1 AC, 2 BY, 3 D variantıdır.